saç rezimlərində saça oxşar bir şey olur. Yəni saça taxanda saçdan seçilməsin deyə belə bir rezini taxmaq cəhizdirmi? Ə hədis şərifdə Rəsulullah sallallahu əleyhi və səlləm saçına saç qoşanlara heç xoşa gəlməz ifadələr, yəni lənət deyir. Saçına saç qoşanlara da lənət deyir. Rəsulullahın zamanında Rəsulullah vaxtında bu belə olubdu. Saçına saç qoşanlar. Artıq bu süni idi, e, rezində idi, e, özüdü nədi, ya necə idi, bunun istisnası yoxdu. Müslüman bir xanım, müslüman bir qadın. Onun zinət yani qadının zinətindən hesab olunan saçını məhrəmindən başqasına göstərmək ixtiyarı yoxdur. Və məhrəmindən başqası da, daha dəqiq lap incəliyinə gedərək deyirəm, ərindən başqası da o saçın gözəlliyini görməməlidir. Övladı falan indi tamam. Amma o saçın o gözəlliyini deyim, nə bilim, yığılmış deflan olmaz, olmaz, olmaz. Olmaz. Bilirsiniz qardaşlar, Məsələ hər zaman belədir. Bir var səmimi, ihlaslı, imanlı gəlbin problemi. Bir də var ki, hə belə da indi ondan da bundan da. Allah da bunlar haqqında quranla bilirsiz nə deyir? Mutazeb estavuz billah. Mutazrebine la ilaha hə ula və la ilaha hə ula. Arada belə ziqzaq çəkənlər. Nə onlar kimi, onlardan da, nə bunlar kimi, bunlardan da. Ola bilər bir insan gənc ola bilər. Zinəti sevə bilər. Nə gözəl həyat yoldaşın üçün. Sadəcə və sadəcə. Saçına bir bəli, bir yaraşıqlı bir, deyək ki, bir broşta, yəni o broşka deyirlər də, broş deyilir ona. Onu da taxa bilərsən. Əyrin üçün, həyat yoldaşın üçün. Müslüman bir qadının saçı onun zinətidir və onu həyat yoldaşına başqası görə bilməz. Həmen bir qadın məclisinə gedirəm, istəyirəm saçım gözəl olsun. Olmaz. hara gedirsən get başın örtülü olmalıdır. Çünki çünki müsəlman qadının üzü demişəm bunu. Əlləri və toptuqdan aşağı ayaqları xaric bütün bədəni müsəlman və qeyri müsəlman kişilərə üstəgəl qeyri müsəlman qadınlara da haramdır görməsi. Bir qeyri-müslüman qadının müslüman bir qadının saçını görməsi caiz deyil. Qollu görməsi caiz deyil. Hə, mən bir məclisə gedirəm, orada müslüman ola bilər, qeyri-müslüman da ola bilər. Sən saçını bəzəyib gedə bilməzsən oraya. Orda baş açıq dayana bilməzsən. Olmaz. Bu şeylərə diqqət eləməlisən. Saça saç koşmak dediğim gibi, var bu saç yaygındı. bakırsan ki saç al vericidir, e ne var e saçına saç var kalacak değiller özüne, nerede özünü sa saçı böyle seyretti, kenardan bir saç alıp saçına koşup Resulullah lanet deyip, lanet, lanet, Allah korusun, Allah şerrinden korusun. Bu şeylere dikkatli olmak lazımdır. qadın o saçı o zinəti olan saçını sadəcə həyat yoldaşı üçün aça, həyat yoldaşı üçün bağla, həyat yoldaşı üçün gözəlləşdirə bilər. Başqa. Üçüncüsü yox, ikincisi yox.